Modern dövrdə çox yayılmış elektron qəlyanların və siqaretlərin hamiləlikdə yaratdığı risklər nələrdir? Bir ağciyər həkimi olaraq nətərsə iş elə gətirib, mən daha çox bu siqaret mövzusunda olan xəstəliklərlə daha çox qarşılaşıram. Ola bilər proqramlara çox dəvət olmuşam falan, o siqaret mövzusunda biraz məni o sahədə daha çox tanıyırlar. Mövzu nədən ibarətdir? Mən Türkiyədə çalışanda bir xanım gəldi, dedi siqareti ata bilmirəm. Həm də hamilədir. Dedim, hamiləlikdən əvvəlmi, sonramı necə? Dedi, yox, hamiləlik dönəmdə ata bilmirəm, davam edirəm çəkməyə. Ben onda bir şok yaşamışdım ki, necə insan hamilə olurlar. Sonra Azərbaycanda düşünürdüm ki, Azərbaycanda belə şey ola bilməz. Yəni bizdə xanımlar daha o işə ehtiyatla yanaşı diqqətlidir. Gələndən sonra məlum oldu ki, elə deyilmiş. Və buradan demək istəyirəm ki, çox təəssüf ki, Azərbaycanlı xanımlar siqaret çəkmələri bir yana, elektron siqaret, qalyan çəkmə hamiləlik dövründə də buna davam edirlər. Bu döldə çox ciddi patologiyalara səbəb olur. Bəli, çox ciddi patologiyalara səbəb olur. Baxın, məsələ nədən var? Siqaret çəkdikdən sonra nə baş verir? Damarlar spazm verir. O spazm nəticəsində təzyiq yüksəlir. Bronxlar daralır. Bronxlarda gedən oksigen miqdarı azalır. Düzdürmü? Və bu fonda bir də ana, hansı ki qarında bir uşaq, hansı ki döl təsir edir, ağciyər altdan sıxır, dediyim hormonlar ifraz olunur, hansılar tənəffüs yollarını ödəmlər. Bu qarışıqlığın içində bir də siz üstünə siqaretlə bu baskın edirsiniz. Demək ki, dölə gedən oksigenin miqdarını dəfələrlə azaldırsınız. Belə deyək də, içəridə döl üçün hazır hipoksiya yaranmış olur. Bəli. Ana siqaret çəkirsə özü hamiləlikdən öncə, o sadəcə rəngi bozaracaq, öskürəcək falan. Onun üçün artıq formalaşmış insandır, yəni bu ciddi təsir eləməyəcək. Amma döl anadan qanla qidalanır və anadan həmən o karbon qazı ilə zəngin, dəm qazı ilə zəngin, 50 cür zəhərlərlə zəngin bir qan gedir və döl də onunla qidalandığı üçün bu döldə xəstəliklərin meydana çıxması %100-dür.